Sağ olun. Tabiyyat insana kısmet verende şaire ellerde ağlamak düşür. Özünün uşaqları ayağı yalın başa çıxdıyır gezir ama el diye feryat edilir. Alime yaratmak, zalime yıkmak, aşiqa məşuqun da ağlamak düşür. Xəyanət mərdə qeyrətar, həkimə də yara bağlamaq üçün. Birisi ağa çeker, birisi qəhqəh.
burada parçalama bülbülə cəh-cəh çaqqa bayquşa ulamaq düşüb. Həbiyyət deyir, belə verir qismət deyir. Deyir, indi doğru yana düşüb. Varlığı elmətə bağlıdır dünyada hörmət, yaxşıya rəhmət, yamana lənət, doğruya haqq üçün çağlamaq.